Tez-tez tikintidə təhlükəsizlik qaydalarına riayət edilmədiyindən bədbəxt hadisələr baş verir. İşçi ya dünyasını dəyişir, ya da müxtəlif dərəcəli bədən xəsarətləri alır. Baş verən hadisələrin araşdırılması zamanı isə məlum olur ki, əksər hallarda nə işçilər təhlükəsizlik qaydalarına riayət edir, nə də isə işə götürənlər bu qaydalara riayət etməyə maraqlıdır. Gəlin ətraflı süjetlər. Bakıda uzaldılan göydələrlərin əksəriyyətində əlizləri var. Burada çalışan usta və fəhlələrin 10-20 il arası iş təcrübəsi var. Nədənsə tikinti şirkətlərinin bəziləri üçün bu işçilərin həyatı o qədər də əhəmiyyətli deyil. Belə olmasaydı az qala göyün 7-ci qatında işləyən bu fəhlə ölümlə üzə qalmazdı. Bəs görəsən, tikintidə baş verən bədbəxt hadisələrin günahkarı kimdir? Şirkət rəhbərliyi yoxsa işçinin özü? Bu işçilərin həyatlarının təhlükədə olması göz qabağındadır. Nəinki bu tikintidə. Paytaxtda demək olar ki, hər 10 metrdən bir belə tikinti şirkətlərinə rast gəlinir ki, işçilər və fəhlələr təhlükəsiz qaydalarına riayət etmədən işləyirlər və öz həyatlarını təhlükəyə atırlar. Təkcə özləri üçün deyil, heç onları işə götürən tikinti şirkətləri üçün də onların həyatı bir o qədər də önəm daşımır. Soruşun. Nə müqabiləniz var? Bəli. Hər şeydə var da müqabilə. Nə təbəlqələri var, nə də təhlükəsizlik kəmərləri. Göydələndə həyatlarının təhlükə ilə üzə olduğunu özləri də etiraf edirlər. Bu formada binada işləyə bilməz. Ayaq qapısına, onun ayağına bir dənə qadağ, bismar basan ona. Bəzi tikinti obyektlərində apardığımız müşahidələr onu deməyə əsas verir ki, bu kimi iş yerlərində işçilərin təhlükəsizliyi o qədər də ürək açan deyil. Hətta işə götürənlər əmək təhlükəsizliyi ilə bağlı işçiləri təlimatlandırmağı belə unudublar. Təhlükəsiz cədvəlini çəkə bilərik. Orada kitab var, nə qalır? Təhlükəsizlik. İşçilərin qol çəkdiyi təhlükəsizlik. Məsuliyyəti siz daşıyır, yoxsa özü? Mən daşıyıram, əlbəttə. Əmək məcəlləsinin 215-ci maddəsində işə götürənlərin əməyin mühafizəsinə dair məsuliyyəti nəzərdə tutulur ki, burada da ən vacib məqam işçilər üçün sağlam və təhlükəsizlik əmək şəraitinin yaradılmasıdır. Bəzi hallarda deyək ki, işə götürənlər öz öhdəliklərindən, məsuliyyətlərindən xəbərsiz olurlar və yaxud da xəbərləri olur, icra etmirlər, o cümlədən də işçi heyəti həmçinin. Burada mütləq şəkildə, belə deyək, sərt qaydada üçüncü bir tərəf olmalıdır. Yaxşı olar ki, üçüncü bir tərəf ya dövlət tərəfindən tənzimlənən bir qurum və yaxud da dövlətin hər hansı bir müvafiq bir icra orqanı olsun ki, vizual olaraq ərazi üzrə yoxlansın. Dövlət Əmək Müfəttişliyi Xidmətinin nəinki tikintidə qaydalara riayət etməyən şirkətlərlə bağlı, heç ötən gün çox mərtəbəli binada ölümlə üzrə qalan fəhlənin aqibəti ilə bağlı açıqlaması yoxdur. Hər halda etdiyimiz cəhdlərin boşa çıxması belə deməyə əsas verir. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.